Salam dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloger Orxan Ağayevdir. Bilirsiniz ki, ölkəmiz yasın içindədir. Çünki qanı qanımızdan, canı canımızdan olan insanlar bugünləri şəhidlərimizin yasını saxlayırlar və bayram əhval ruhiyyəsi yoxdur o insanlarda. Xahiş edirəm ki, bu videoya baxaq, ondan sonra biz söhbətimizi davam elətdirəcəyik. Gördünüz həmən şəhid anasını. Allah şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə tezliklə şəfa versin. Buradan üzümü tuturam İlham Əliyev rejiminə. Baxın, indi bu videoya baxın ki, insanlar fişəng atan insanları necə qınayırlar. Buyurun. Hər iki videonu izlədiniz. İndi gəlin, özünüz müqayisə edin. Bu hakimiyyət kimdir? Bu hakimiyyətin məqsədi nədir? Biz Azərbaycanlıyıq. Bizim qanımız da Azərbaycan qanıdır, Türk qanıdır. Və şəhidlərimizə sayğı ilə davranırıq. Və şəhidlərimizin ruhunu həmişə uca tuturuq. Bu bizim başlıca prinsipimizdir. Amma İlham Əliyev öz evində yolka da qurdu. 31 dekabrda Bakı belədiyədə partladı. Atəşfəşanlığın əlindən şəhidlərə sayğı duyulmadı. Şəhid ailəsi öz evladının məzarı üstündə gedir, ağlayır. Bu ana ağlayan zaman onun belə deyək də, hardasa ola bilər 500 metrə, ola bilər 1 kilometrliyində fişənglər partlayır. Necə də ağır mənzərədir, deyilmi? Bu rejim həqiqətən də qanı qanımızdan deyil və canı canımızdan deyil. İlham Əliyev bilə bilməz evlad itkisi nədir? Mehriban Əliyeva bilə bilməz oğul itkisi nədir? Çünki onlar öz evladlarını gizlətdilər. Bütün nazirlər, deputatlar, icra başçıları hamısı gizlətdi öz evladını. Amma səngərdə tarix yazan kasıb balaları oldu. Şəhid olanlar kasıblar oldu. Və kasıb kasıbın dərdini anlayır. Amma bu bir şərəflər alçaqcasına bizimlə belə də bizimlə həzz alırmış kimi fişəng partladılar. Ar olsun bu hakimiyyətə İlham Əliyev. Balaların ölsün. Mehriban Əliyeva, nəvələrin ölsün. Çünki bu xalqın şəhid balalarını apardınız, qırdırdınız və onlara qırx saxlamadınız. Günlərdə atəşfəşanlıq elətdirdiniz. Tüpürüm sizin namusunuza. Şərəfsiz yığını, şərəfsiz. Bu şərəfsiz yığını YAP rejimi və onların trollarına aiddir. Siz əqidəsiz bir insanlarsınız. Hamınızın axırı ya Çauşeski kimi, ya Səddam kimi, ya da Qəddafi kimi olacaq. Ondan da pis ola bilər. Ona görə də Azərbaycan xalqına səslənirəm. Ayağa qalxmaq zamanıdır. Çünki bizim şəhidlərimizin bunlar həqiqətən də belə deyək, saymamazlıqdan gəldilər. Acı da olsa bu sözü deməliydim. Minnətdaram sizə. Videonu paylaşın və bəyənin.
Hüseyin TV kanalına abunə olun ki, həqiqətlərdən anında xəbər tutasınız. Sağ olun.